Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəbər verdiyimiz kimi xalq artisti Brilliant Dadaşovanın bacısı oğlu Zaur Mahmudov həbs edilib. Bir az axşam az istinadən xəbər verir ki, Zaur Mahmudov həm də məktər artist Mehriban Xanlarovanın keçmiş həyat yoldaşı olub. Zaurla Mehriban illər əvvəl ailə qurub, amma onların nikahı uzun çəkməyib. Cütlük bir müddət sonra ayrılıb. Zaur Mahmudov 2006-cı ildə ikinci dəfə evlənib. Onun bu nikahı isə 7 il çəkib. Qeyd edək ki, Bakı Ağır Cinayətlər Məhkəməsində narkotik vasitələrin satışında ittiham olunan 1973-cü il təvəllüdlü Mahmudov Zaur Arif oğluna hökum oxunub. Hakim Siyavuş Hacıyevin hökmü ilə Zaur Mahmudov 5 il müddətinə azadlıqdan məhrum edilib. Onun barəsində polis nəzarətinə verilmə qəti imkan tədbiri dəyişdirilib və məhkəmə zalında həbs edilib. Qeyd edək ki, Zaur Mahmudov Brilliant Dadaşovanın bacısı Lalə Dadaşovanın oğludur. Lalə Dadaşovanın bir oğlu da 2015-ci ilində xəstəlikdən vəfat edib. Lalə Dadaşov açıqlamalarından birində Xanlarova ilə münasibətlərinin yaxşı olduğunu, onu oğluna alarkən özünün elçi getdiyini deyib.